Mən Tamerlan İskəndərli. Bu rəvayətimiz Zakirov Zamiq Zakirovlu adından masallı şəhidlərimizin xatirəsinə həsr edirəm. Mərdigid evladları var Azərbaycanımızın. Onlar hər biri fəxridir bu odların vanımızın. Unutmarıq biz vətən uğrunda ölən dostlar. Torpağını öz anası qədri bilən dostlar. Biz onların borcumuzdur ruhlarını şad edək. Tarixa tarix yazan oğlanları biz yad edək. Bizim şəhidlərimizin içində şəhid biri də var. Qardaşımızdır Gülverdi oğlu Novruzov anad. Düz 25 il vətən üçün eləyib xidməti. Polad Həşimov kimi generaldan alıb qiyməti. İkinci Qarabağ müharibəsi yürüşlərində, Tovuz ətrafında gedən Tovuz döyüşlərində. Mayor Novruzov anar şəhid oldu o məkanda. Uzadıldı abidəsi masallı Ərkivanda. Masallı rayonun adı Təbə adlı kəndi var. Həmin kətdə şəhidləri ilə eyləyir iftixar. Birinci Qarabağ döyüşləri başlayan zaman Zeynalov Zeynal da getdi vətənə olsun təkan. Zeynalov Zeynal əli oğlu mərdanə vuruşdu. Qızğın olan döyüşlərdə şəhadətinə qovuşdu. Zeynal öz igidliyi ilə adın tarixə saldı. Hastəbə kəndində adına abidələr uzaldı. Zeynal ölməyibdi ürəklərdə daima yaşayır. Hastəbə kəndində orta məktəbin adını daşıyır. Məlikov Amil Əli Heydaroğlunun qeyrəti üzdü ürəklərimizi Amil igidin həsrəti. Şuşadaş altı döyüşlərində itkindi qəhrəman. Gözlərimiz yoldadır yolunu gözləyir hər zaman. Amil əmişə onu sevənlərinin düşür yadına. Hastəbədə bir abidə bir küçə var adına. Hastəbə kəndindən olubdur Rəzaxoğlu Rizvan. Onu görəndə tir-tir əsirmiş qabağında düşman. Birinci Qarabağ döyüşlərində düşdü itkin. Hastəbə kəndi öz icidini unutmadı lakin. İndi vətənə xidmət eləyir onun oğlanları. Atalarının fəxridir qoy ağramasın canları. Qaynıda Rizvanın komandirdi hərbi hissədə. Mərdigid insandı nüfus nandı bizim ölkədə. Dərviz Ağayev Gülağa oğlunu yad eyliyim. Yad eləməklə də onun ruhunu şad eyliyim. Dərd elə şeydir gələndə od vurur şirin canı. Çəkilməyən dərdləri çəkdi yazıq Arifə ana. Dərdin ağırdı saxlayırsan iki evlad yasın. Həyat yoldaşında bu dərddən dəyişdi dünyasın. Bu ailənin azı yazılsa da taleyi qisməti. Tanrı Pərvizə ailəsinə bəxş elədi cənnəti. 2009-cu il tərtərdə xidmət eləyib. Tanrı bizim qardaşa şəhidliyi qismət eləyib. Gələndə xidmətdən o vaxt dağdan aşıb dırmaşın. Xatirəsi ürəyimizdə yaşayacaqdı qardaşın. Hastəbədə onun adına abidə var, kisədə var. Hastəbə öz şəhidləri ilə eyləyir iftixar. Masallı rayonun ərəb kəndinin igidləri. Tarixə iz saldı ərəb kəndinin igidləri. Bir şəhid Qasımov Cəbrail Baloğlan oğludur. O tək masallının deyil Azərbaycan oğludur. Üç bacının bir dənə qeyrətdi igid qardaşı. Bu bacıların təzə nişanı idi şəhid qardaşı. Atası birinci Qarabağ döyüşlərində oldu. Oğlu şəhid olmaq ilə adın tarixə saldı. Çünki Baloğlan kişinin mərdigid evladı idi. Masallının ərəb kəndinin o fəxri adı idi. Şəhidlər ölməzdi buyurmuş bizə pərvərdigar. Ərəb kəndi şəhidlərin içində Masim də var. Qurban olum Masim Hafiz oğlum da giriyətə. Könüllü yazdırdı adın getdi hərbi xidmətə. İkinci Qarabağ döyüşlərdə vuruşdu Masim. İşdi şəhadət meyin Allaha qovuşdu Masim. Bir neçə ay nəşi tapılmırdı əziz qardaşım. Saxlamaq olmurdu əzizlərinin axan göz yaşım. Qarabağ əlilidir atası altı qurban dedi. Nəşi tapıldı Masimin qurbanın ehsan dedi. Ərəb kəndi şəhidlərindən də seyiddir biri. Bu kənd unutmayıbdı Məmməd oğlu Mir Tahiri.
Qarabağ döyüşlərində vermiş can. Fəxarətli oğlu olub yurdum Azərbaycan. Ərəb kəndindən Hacı Evvəl san oğlu müqəddəs. Adın ehtiramla onun yaşadır ürəkdə hər kəs. O da birinci vətən müharibəsi igidliyindən. Xalqa müqəddəsliyi göstərdi şəhidliyinə. Unutmaruq Zülfüqar oğlu Tağıyev Farizi. Bəhis çiçəklərinə təbəssüm dağıdıqdır düzü. Verdi vətən pərvər oğul doğma vətən sıncanın. O fəxridir masallının həm də Azərbaycanın. Masallının fəxirli xırmandalı kəndi vardı. O kəndin oğlanları da hamımıza iftixardı. Birinci Qarabağ müharibəsi başlayan zaman Məmmədov Xıdırda vətənsin çox olubdur təkan. Onu da şəhid etdi düşmənin asılan gülləsi. Xıdıra da qismət oldu ölməzliyinin zirvəsi. Vətən təzim eyliyir hər vaxt şəhid evladına. Var hələ xırmandalı da məktəb onun adına. Zaur Ələskərov əskər oğlu düşübdü itkin. Bu həsrətin ağrısı ilə yaşayır hər kəs üzgün. Bu kətdən Qasımov Rüstəm olub qənimət oğlu. Şəhid olubdu Qarabağda qeyrətli millət oğlu. Şəhidlər haqqında yazarkən qələmim qan ağlar. Heyv soyuq torpağın altında qaldı qoçaqlar. Məni eşidən adamların bəlkə də dəyişir halı. Unutmayıb Şahali oğlu Şaiqi Xırmandalı. Abbas oğlu şəhid, Abbas ol fədail da vardı. O vaxt döyüşlərdə o düşmənin bağrını yardı. O da unudulmazdı, ürəyimizdədir daima adı. Vətən pərvər igidlərdi, Azərbaycan övladı. Olub hələ Xırmandalı kəndində səfər ol Abbas. O da vətən uğrunda vuruşmaqla alıbdır qisas. Tarixə imzasını atandan biri Abbas oldu. O da şəhid olmaqla cənnətdə məkanı saldı. Azərbaycan unutmaz heç vaxt şəhid evladların. Qızıl qanları ilə yazıblar olarız adların. Şəhidlər fəxirdi fəxarətdi Azərbaycanı. Onlar ilə qürur duyur hər bir ata hər ana. Hər kəsə qismət olmuyor şəhidliyin zirvəsi. Şəhidlər ölmür yaşayır var bu Quran ayəsi. Hər kəsə qismət olmuyor şəhidliyin zirvəsi. Şəhidlər ölmür yaşayır var bu Quran ayəsi. Şəhidlər ölmür yaşayır var bu Quran ayəsi.